Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tip xəbərlərinin vaxtıdır. Studiyada mənəm, Günel İbadova. Halsızlıq, qızdırma kimi hansısa bir simptomunuz varsa, bunu sadəcə olaraq soyuq dəyməyə yazmayın. Çünki məhz bu simptomların çox ciddi xəstəlikdən xəbər vermə ehtimalı var. Ona görə də sujeti diqqətlə izləyin, halsızsınızsa. Qızdırmanız varsa, mütləq həkimə gedib yoxlanın. Son zamanlar qızılca sürətlə yayılmağa davam edir. Xüsusən də körpələr, şagirdlər, tələbələr arasında bu özünü daha kəskin şəkildə biruzə verir. Müşahidələr onu göstərir ki, valideynlərin bir qismi peyvənddən yayınmaq istəyir. Mütəxəssislər isə israrla peyvəndin vurulmasını tövsiyə edir. Kardiyoloq Yasmin Rüstəmova STV xəbərə açıqlamasında bildirib ki, qızılca ürək iltihabı xəstəliyi də yarada bilər. Bir mənalı qızılca çox ciddi bir infeksiyon virus xəstəliyi olduğuna görə də həmçinin də ürək əzələsinin də iltihabına gətirib çıxara bilər. O da öz növbəsində ürək çatışmazlığına gətirib çıxara bilər. Bəzi hallarda öskürək, yüksək hərarət olduğu halda, xüsusilə də virus mənşəli olduğu halda bu tip xəstəliklər həmçinin qızılcada ürək əzələsinin iltihabına, yəni miokardizdə gətirib çıxara bilər. Odur ki, uşaq olduğuna görə və uşaq öz simptomları doğru düzgün şəkildə ifadə edə bilmədiyinə görə gözdən qaçırıla bilər və nəticə etibarlı diaqnoz gec zamanında, nəticə isə müalicədə gec başlandıqda artıq ağırlaşmalara gətirib çıxara bilər. Bəs xəstəliyin aşkarlanması üçün hansı analizlər aparılmalıdır? Peyvəndin uşaqların ağırlaşmasına gətirib çıxaracaq səbəb hardandır? Xüsusilə də söhbət autizmdən gedir. Təsəvvür elin ki, 1998-ci ildə Lancet jurnalında bilməyənlər üçün deyirəm ki, çox nüfuzlu bir nəşriyyatdır. Cəmi 12 uşağın üzərində aparılan tədqiqat göstərmişdi ki, məhz qızılcaya qarşı vurulan peyvətdən sonra uşaqlarda, bağırsaqlarda xroniki iltihab əmələ gəlir və bu xroniki iltihab isə öz növbəsində autizmə gətirir kimi bir tədqiqatın nəticələri göstərilmişdir. Təəssüflər olsun ki, nüfuzlu nəşriyyat olsa belə, bu absurd bir tədqiqat 12 il həmin nəşriyyatda saxlanılmışdır və təbii ki, bugün bizim üçün sürpriz deyil ki, 12 il ərzində əgər belə bir tədqiqat nəticəsi varsa və milyonlarca valideynlərə bir təşvişə salan bir tədqiqat nəticələridir. 12 il sonra həmin tədqiqat o nəşriyyatdan çıxarılmışdır və göstərilmişdir ki, həmin həkimin sponsorluğu çox ciddi bir şəkildə onu almışdılar demək olar və təəssüflər olsun ki, bu həkim adına layiq olan ümumiyyətlə bir şey deyil. Bir valideyn çoxuna rahatdırsa, uşağı tamamilə yoxlatdıra bilər. Məsəl üçün, geniş şəkildə qan analizi aparıla bilər, biokimyəvi analizi apara bilər, istəsə ringin, ultrasəs müayinəsi, amma bu öz istəyinə bağlıdır. Hər bir pediatr deyər ki, müayinədə uşağın heç bir problemi yoxdursa, əlavə analizlərə də ehtiyac yoxdur. Yəni, pediatr tərəfindən uşaq sağlam olduğu müəyyənləşdirilibsə, əlavə hər hansı bir müayinə aparmaq da ehtiyac yoxdur. Kardiyoloq qeyd edir ki, peyvənd vurulduqdan sonra uşaqlarda yüngül dərəcədə temperatur bəyə çox az səpki ola bilər, amma nəticə etibarilə peyvənd belə vəziyyətdən ən yaxşı çıxış yoludur. Planeti bizimlə birlikdə paylaşan heyvanlar həm gəlir mənbəyimizdir, həm onların verdiyi gözəl məhsullarla qidalanırıq, amma təəssüflər olsun ki, bizə əyləncə bəxş etməklə bərabər onlar həm də xəstəlik yayırlar. Müəyyən bir xəstəlik var ki, heyvanlardan insanlara keçir, amma insanlar sadəcə daşıyıcı olur, bir-birinə keçirmir. Bir balaca nüans var. Məsələ burasındadır ki, həmin bu xəstəlik insanın ana südündən körpəyə keçir. Bruselyoz insanlara mal qara, qoyun, keçi, donuz və ət kimi heyvanlardan keçən bir xəstəlikdir. Patogen bakteriyalar bədənə yoluxmuş heyvanın əti, südü, sidiyi ilə birbaşa təmas yolu ilə keçir. Bu qrup xəstələrin diaqnozu yalnız şübhəli vəziyyətdə qandakı bakteriyalara qarşı əks cisimlərin müayinəsi ilə qoyula bilər. Təqribən 50% hallarda xəstəlik kəskin başlayır. Üşütmə, titrətmə, iştahsızlıq, halsızlıq olur. Qızdırma 39-40%.
40-a kimi yüksəlir. Başlanğıcda davamlı olan qızdırma, sonraki günlər fasiləli xarakter daşıyır. Günün birinci yarısı temperatur düşsə də, axşama doğru bədən hərarəti yenidən yüksəlir. Xəstəlik zamanı rast gəlinən ümumi simptomlar spesifik olmamaqla yanaşı, bakteriya orqanizma daxil olduqdan 5-30 gün sonra meydana gəlməyə başlayır. Bu səbəbdən heyvanlarla və ya onların ətləri ilə işləyərkən qoruyucu geyim və ya əlcək geyinmək də vacibdir. Bişməmiş və ya da zəif bişmiş hər hansısa bir heyvan məlumatından istifadə etdiyim zaman bir də pasterizə olunmuş süd və süd məhsullarından, xüsusən də pendir və bunun kimi məhsullarından istifadə etdiyim zaman keçər ki, xüsusən də biz bruselyoz xəstələri var ki, qızdırma, oynaq ağrıları, qaraciyərdə, dalaqda böyümə, şikayətlərlə gələn insanlarda hər zaman ilk soruşduğumuz şey nədir? Sən yaxın zamanda kənddən və yaxud da hər hansısa bilmədiyim bir yerdən pendir yemisənmi? Bu hekayə bizim üçün çox önəmlidir. Qaraciyər fermentlərinin yüksək məhsul şikayətlərinə bizə müraciət edirlər. Ona görə də bu insanlara mütləq şəkildə hər zaman ilk ağımıza gəlməsi gərəkən xəstəlik bruselyozdur ki, və xüsusən dediyimiz kimi, bu dediyimiz əgər şübhəli təmaslar, kontaktlar varsa da bu zaman daha çox ağımıza gəlməlidir. Həkimin sözlərinə görə bruselyoz riskini azaltmaq üçün çiyət və pasterizasiya olunmamış süd məhsullarının istifadəsindən çəkinmək, ətləri düzgün qaydada və temperaturda bişirmək lazımdır. Terapevt qeyd edir ki, bruselyoz diaqnozu qoymaq üçün öncə xəstənin əlamətlərini bilmək mütləqdir. Birincisi klinika. Yəni bir həkim əgər xəstə gəldiyində onun klinikalarından bir bruselyoz düşünmürsə, ilk diaqnoz olaraq düşünmürsə zaten onun diaqnozuna gedə bilməz. İlk gəldiyində xəstə, bruselyozlu bir xəstə otağımıza girdi, həkim otağına gəldi. Otaqdan çıxanda həkim 80% bu xəstənin bruselyoz olacağını düşünməlidir. Artıq ondan sonraki etapda isə qan analizləridir ki, qan analizləri yönəlikdə artıq diaqnoz təsdiqlənir və müalicəsi günümüzdə artıq bruselyozun müalicəsi o qədər çətin deyil. Bunun üçün fərqli-fərqli illərdə fərqli müalicə protokolu tətbiq olunub ki, biz də bu müalicə protokollarını xəstələr çox rahat şəkildə düzəlirlər. Amma çox təəssüflər olsun ki, bəzən elə xəstə qrupları gəlir ki, xəstə tam gecikmiş stadiyada. Demək olar ki, qaraciyər davaq sıradan çıxmış, xəstədə ciddi oynaq deformasiyalar var, amma bu günə qədər o xəstədə heç kim bruselyoz düşünməyib. Mütəxəssislər bildirirlər ki, xəstəliyin insandan insana keçməsi çox nadirdir, lakin ana südü ilə anadan körpəyə keçə bilər. Şahnur Qasımova, Tapdıq Afədoğlu, SV Xəbər. Azərbaycanın tibb rəsmilərinin yeni açıqlaması var. Məsələ burasındadır ki, uşaqlardan sonra indi də qızılcaya qarşı böyükləri peyvənd olunmağa səsləyirlər. Gəlin görək rəsmilərimiz nə deyir. Yaxın zamanlarda böyük yaşlı əhalinin qızılca xəstəliyinə qarşı peyvəndinə start veriləcək. Bu fikri Respublika Gigiyena və Epidemiologiya Mərkəzinin baş direktorunun müavini Afaq Əliyeva deyib. O bildirib ki, tezliklə böyüklərin immunlaşdırılması üçün Azərbaycana peyvənd materiallarının gətirilməsi nəzərdə tutulub. Səhiyyə Nazirliyinin mütəxəssis eksperti, infeksionist Təyyar Eyvazovun sözlərinə görə, qızılcaya yoluxan xəstələrin 95%-i peyvənd olunmayan uşaqlar və məktəblilərdir. COVID-19 dönəmində peyvəndə qarşı negativ münasibət bugün qızılcaya qarşı peyvənddən yayılmanın başlıca səbəbidir. Bir çox uşaq isə valideyn səhlənkarlığının qurbanı olur. Qeyd edək ki, Azərbaycanda qrip əleyhinə vaksinasiya dövlət xəstəxanalarında pulsuz həyata keçiriləcək. Məlumata görə, ölkəyə gətirilən qrip əleyhinə peyvəndin istehsalçısı Niderlandda. Peyvəndlər yalnız dövlət tibb müəssisələrində tətbiq edilir və ödənişsizdir. Eyni zamanda Azərbaycanda böyük yaşlı əhalinin peyvənd olunması üçün qızılca məxmərəyinə qarşı pulsuz aparılacaq. Bildirilib ki, peyvəndlənmə dövlət tibb müəssisələrində həyata keçiriləcək. Şahnur Qasımova, SV Xəbər. İnsan immun çatışmazlığı virusunun kifayət qədər yayılmağı ilə bağlı xəbərləri hər gün oxuyuruq. Avropa artıq həyəcan təbilini çalır. Bəs görək, Ümumdünya Səhiyyə Təşkilatının rəsmisi bu barədə nə deyir? Onun çıxışını birlikdə izləyək.
Avropada dünyada ən sürətlə yayılan insanın immun çatışmazlığı virusu epidemiyası müşahidə edilir. Baxmayaraq ki, regionda xəstəliklə mübarizə aparmaq üçün bütün vasitələr mövcuddur. Bu barədə Ümumdünya Səhiyyə Təşkilatının Avropa üzrə regional bürosunun direktoru Hans Kluge məlumat verib. Avropa regionunda insanların 50%-ində diaqnoz gec qoyulur. İnsanlar tibbi yardıma çox gec müraciət edirlər. 10 ildir ki, bu tendensiya dəyişmir. Regionumuzun bir sıra ölkələrində ölüm göstəriciləri qəbul edilməz dərəcədə yüksəkdir. Digərlərində isə yoluxma demək olar ki, tamamilə dayandırılıb, deyə o bildirib. Kluge qeyd edib ki, üstün Avropa regionunda diaqnostika, müalicə və yoluxmanın qarşısını almaq üçün mövcud resurslar və texnologiyalarla heç kim bu xəstəlikdən ölməməlidir. Üstün Avropa bürosunun rəhbəri qeyd edib ki, əgər 1988-ci ildə ilk dəfə Ümumdünya immun çatışmazlığı virusu epidemiyası ilə mübarizə günü keçirilən zaman bu xəstəliyə yoluxma diaqnozu ölüm hökmü ilə bərabər idisə, bugün tibbi nailiyyətləri sayəsində virus xroniki xəstəliyə çevrilib. Şahin Qasımova, SV Xəbər. 37 min qadının iştirak elədiyi tədqiqatın nəticələri hansı xəstəlikdən ölüm riskimizi azaldacaq? Bunu bilmək istəyirsinizsə, detallı olaraq diqqətlə yaxşı-yaxşı bu xəbərə qulaq asın. Çünki bir çox xanımların həyatını məhz bu xəbər xilas eləyə bilər. İsveçdə aparılan son tədqiqatlar südvəzi xərçəngindən ölüm riskini azaltmaq üçün vaxtında mamografiya müayinəsinin vacibliyinə diqqət çəkib. Südvəzi xərçəngi olan 37.079 qadının iştirak etdiyi tədqiqatın nəticələri mamografiya müayinəsinin vaxtında və müntəzəm olması ilə ölüm riskinin azalması arasında birbaşa əlaqə olduğunu göstərib. Mamoqramlardan keçən iştirakçıların döş xərçəngindən ölüm riski müayinələri qaçıranlara nisbətən 72% daha az olub. Həkim Robert Smith müntəzəm skriningin vacibliyini vurğulayaraq qeyd edib ki, mütəmadi olaraq mamoqrama keçirən qadınların sağ qalma nisbəti 80%-dən çox, skrininglərdə iştirak etməyənlərdə isə bu rəqəm 59,1-77,6% arasında dəyişir. 1992-ci ildən 2016-cı ilə qədər olan dövrə əhatə edən araşdırma zamanı məlum olub ki, müntəzəm mamografiya müayinəsi südvəzi xərçənginin erkən aşkarlanmasında əsas rol oynayır ki, bu da sağ qalma şansını əhəmiyyətli dərəcədə artırır. Bununla belə, Birləşmiş Ştatlarda bir çox qadının müntəzəm mamoqram cədvəlinə riayət etmədiyi məlumdur. Ekspertlər həmçinin xəstələri, xüsusən də əvvəlki görüşləri qaçırmışlarsa, vaxtında müayinələrə getməyə təşviq etmək üçün tibb işçilərinin və görüntüləmə mütəxəssislərinin məsuliyyətini vurğulayırlar. Xəstəxanada aparılan araşdırmaların nəticələri də bunu təsdiqləyərək, ölüm riskini azaltmaq üçün müntəzəm mamoqramın vacibliyini qeyd edib. Bu tədqiqat ümumi əhalinin ölümünə deyil, sağ qalmağa yönəlib. Lakin nəticələr müntəzəm mamoqramların döş xərçəngindən ölüm riskini əhəmiyyətli dərəcədə azalda biləcəyini təsdiqləyir. Ölkədə və dünyada baş verən səhiyyə xəbərlərini izlədiniz. Səhiyyə xəbərlərini izləmək ona görə vacibdir ki, bütün dünyada baş verən tibbi yeniliklərdən xəbəriniz olsun. Instagram, Facebook, YouTube, TikTok kanalımızı izləməyi unutmayın. Çünki ola bilər ki, bəzən bütöv bloku izləyə bilməzsiniz, ayrı-ayrılıqda xəbərlərimizlə tanış ola bilərsiniz. Studiyada sizinlə mən idim, Günel İbadova. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.